Bu gün 45 saylı orta məktəbin açılışında şagird və müəllimlərin iştirakı ilə onlar heç zaman böyüməyəcəklər adlı Xocalı hadisələrinin özündə canlandıran sənədli filmin nümayişi oldu. Giriş sözü ilə çıxış edən 45 saylı məktəbin direktoru Nazilə Məmmədova 31 mart soyqırımı və Xocalı faciəsi ilə bağlı şagirdlərə məlumat verdi. Azərbaycanda bilirsiniz ki, 1918-ci ildə baş verdi. Bunun amma kökləri çox dərindədir. Hələ 18-ci əsrin birinci yarısında ermənilər Böyük Ermənistan dövləti yaratmaq xülyası ilə Rusiya hökumətinə müraciət eləmiş və onlardan torpaq payı istəmişdi ki, onların dövləti hansısa ərazidə yerləşsin və onlara bir yer versinlər. Və onlar Çar Rusiyasının sadiq qulu kimi onlara xidmət edəcəklərini vəd eləmişdilər. Sonrakı müddətdə, artıq 19-cu əsrdə siz bilirsiniz ki, Azərbaycan torpaqları nə oldu? İşğal oldu. Hansı dövlət tərəfindən? Yox. Rusiya tərəfindən. Daha sonra erməni təcavüzünün tanınılması ictimai cəmiyyətinin sədri Səriyə Müslüm qızı çıxış edərək tarix boyu Azərbaycanlılara qarşı törədilmiş erməni vəhşiliklərindən danışdı. Sonda şagirdlərin iştirakı ilə filmə baxış keçirildi. Bu günləri Azərbaycanlıların soyqırım günüdür. 31 mart Azərbaycanlıların soyqırım günüdür. 1998-ci il 26 mart tarixli fərmanda Ulu Öndər Azərbaycanlıların soyqırım gününü elan edilibdir və sərəncam verilibdir. Ona görə də biz bu günləri çox az bir zaman kəsir, yəni 25 il bundan öncə olan Xocalı soyqırımından bəhs edən onlar heç vaxt böyüməyəcəklər filminə baxdıq. Bu filmdə məqsəd məram nədir? Bizim məqsədimiz heç də uşaqlar sizi kədərli notlar üzrə kökləmək deyildir. Sadəcə biz sizə tariximizi unutmamağı, tarixdə, yəni 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə ermənilər 366-cı mota atıcı alayla birgə Xocalıda soyqırım törətdilər və onlardan 63 uşaq idi. O uşaqlardan siz yaşda olan uşaqlar vardı. Mən özüm müəlliməyəm, filmdə də gördünüz, mən orada sinif rəhbəri olduğum, sinifin 5 nəfər şagirdi, milli ordunun orduya yazıldı, özünü müdafiə batalyanına. Onlar döyüşlərə şəhid oldular. O uşaqlar yaşasaydılar, onlar indi bəlkə də mühəndis olacaqdı, bəlkə alim olacaqdı, bəlkə həkim olacaqdı, hərəsi bir ixtisasın sahibi olacaqdı, amma ola bilmədi. Bu film Bakının bütün məktəblərində bu film göstəriləcək. Bu, böyük uğurdur. Nəyə görə? Çünki yüzlərlə film çəkilir. Biz burada uşaq faciəsi var, məktəbli faciəsi var. Çünki bunların arasında siz yaşda olan məktəblilər var. Mən arzu edirəm ki, bir daha müharibə olmasın. Qoy uşaqlarımızın başı üstündə ayda səlam olsun. Qoy uşaqlar müharibə göz yaşadır, müharibə fəlakətdir. Mənim də dərs dediyim uşaqlar yaşamaq istəyirlər. Amma yaşaya bilmədilər. Onlar yoxdur, amma onlar həmişə bizim yanımızdadır.